Dişe kimi vardı, vahid həkim. Onun evi deyib, o deyib, barısı burada qalan. Ax bu, bu ev vahid həkimin, diş həkimin evidir. Hə, həkim bu Sərdar dayının sizin eviniz. Burada idealın evidir deyirsiniz. Aşağısında hərdaşlı olan idealar vardı qonşumuz. Onun eviydi. Burada sayat elə bil aşağı kürsülü hissəsi qalıb. Hə, aşağısı, o da 2 mərtəbə evidir, aşağısı qalıb. Hündür onun idi. Arxasındakı divarı görünənlər kimin evidir? Adlar yadına çıxıbdı, hə. Sos indi... Devam! Hə? Sən canım buraya. Gəlirəm, dedə. İçin kafelerdi. He, Allah onu da koyar. Aşağıdaki kafenin aşağısına bak. Onları Envan rütbesiyle tapmıştım. Bunlar seksi kafel diyirdiler. Rengi solmuyor be. Ha. Temiz maldı ona göre. Sizin eviniz beləsinə uçub sanki, ha? Yok, üstü təzə daşla dikilmişdi, ona sökülübdü. Burada hamam idi. Hamam sökülən hamamdır. Bura hamam idi. Bəs bu qonşunun həyətinə düşmür? Salmışdıq qonşunun həyətinin arxasına, yəni hamamın. Hə. O deyə o baseynin bu tərəfindən düşürdü qonşuya. Zəng edəcəm. Qaraca, qaraca tutdu. Hamamın yeri durur, bulaq durur, ev durur. Evin birinci mərtəbəsi durur. Hamısını çəkmişəm. Çəkmişəm hamısını. Elan, bulağı çektin. Çekmişim, çekmişim. Sundaki bulağın da parası orada değil. Çekmişim, olsun. Bunları da çekmişim. Hol da bu değil, yerindedir. Olsun, çekmişim. Bir şekilde. Bu da Sayat halanın həyəti dediniz. Hə, diyor, torpaqda dikilən ev oyuncudur. O üzbəüz eyni pəncərəli evlər kimindir? Biri Gülbüşə müəllimə var idi, oğlu Rafiq, kariyer Rafiq idi. O ne miydi? Ha. Bu soldakı da Telman'ın eviydi, yaşıllaşdırma idarəsində işləyirdi Telman. O ne miydi? Anası Məhli Qaqala. Hamam əlinin evi. O Gülbüşə müəlliməki idi, o da hamam əlinin evi. Telman idi, değil mi? Bu kərpicli ev Sayat xalanın evidir. Bax bu da bu daşı görünən yerdə onun təndirxanası olub. Ətrafda da evlər var.
barısıdır. Sayat xalanın barısıdır bu. Ha, bax, o kərpic evi olan xala. Qorxaqdan olan. Hə, onun yanında Zərifə xala. Göz xəstəxanasında tibb bacısı olub, hə? Bax, bu Zərifə xalanın evidir. Oğlun adı nə deyir? Elxan. Hı? Elxan. Oğlun adı Elxan idi. Zərifə xalanın evinin yanındakı ev tamamilə sökülüb, belə bir balaca daşları qalıb. Bir balaca daşları qalıb. Bəhlul kişinin evi idi. Bəhlul kişinin. Qızıl mağazasında işləyirdi Bəhlul. Da burdan o yana gedə bilmirik. Yol yox idi, burdan ev yox idi oradan. Hə. Axırıncı evlər bunlardır. Onda bu Əzizbəyov küçəsidir. Hə, o yox Əzizbəyov küçəsi o başda, o birisi görsənə. Hə, heç orada o küçədə yoxdur. Görürsüz, dağınıqdır hamısı. Elə orada bura qədər gəlir, oradan gəlir maşın bura qədər. Burada yol yoxdur. Hə, yol yoxdur. Bunlar da qalıqlar şey deyil. Kanalizasyon zatlarına kalkıyor, kubbalarını, kubbalarını, onları. Orada da sen, bir üstü yok ya.